Bugün Ukraynanın yeni seçilmiş prezidenti Vladimir Zelenski Ali Radada and içərək müstəqil Ukrayna dövlətinin 6-cı prezidenti kimi öz rəsmi səlahiyyətlərinin icrasına başladı. Rəsmi inaqurasiya mərasimində dünyanın bir çox ölkələrinin dövlət başçıları, Ukraynanın ex-prezidentləri, o cümlədən bir sıra nüfuzlu beynəlxalq təşkilatların rəsmi nümayəndələri iştirak edirdi. Onu da qeyd edim ki, inaqurasiya mərasimində Azərbaycan Milli Məclisinin sədri Oktay Əsədovun rəhbərlik etdiyi nümayəndə heyəti də iştirak edirdi. Bugünkü and içmə mərasimində Vladimir Zelenskiyə Ukraynanın prezidentlik vəzifəsi təqdim olundu. O, parlamentdəki çıxışında Ukraynada köklü sosial-iqtisadi islahatların həyata keçirilməsinə artıq start verildiyini bildirdi və Ukraynada Ukrayna xalqının gələcək müqəddərat halının daha da yaxşılaşdırılması üçün əlindən gələni əsirgəməyəcəyini bildirdi. Vladimir Zelenski öz çıxışının sonunda Ukrayna parlamentinin rəsmi buraxılması haqqında öz rəsmi qərarını da bildirdi və bununla da Ukrayna parlamenti də bugündən etibarən buraxılmış hesab olunur və gələn ay çox güman ki Ukraynada növbədən kənar parlament seçkilərinin keçirilməsinə start veriləcəkdir. Artıq and içmə mərasimi başa çatdı. Prezident Vladimir Zelenski dövlət başçısı kimi prezident iqamətgahında Ukraynada səfərdə olan bir sıra ölkələrin dövlət başçılarını qəbul edir və onlarla Ukrayna ilə xarici ölkələr arasında iqtisadi, siyasi, mədəni əlaqələrin daha da inkişaf etdirilməsi və gələcək perspektivlərinin müzakirəsinə başlayıbdır.